Enex'in baş assambleyasının ikinci günüdür ve hazırda bax elə bu zalda birazdan ikinci günün gündəlik öz işinə başlayacaq. İlk olarak Curaçao Dövlət Qurumunun baş naziri açılış nitqi edəcək. Daha sonra isə bugün burada Dubai 2020 Expo sərgisi ilə bağlı müəyyən dinləmələr olacaq media nümayəndələrinin iştirakı ilə. Çünki Əl Ərəbiyyə telekanalının nümayəndələri, eyni zamanda Birləşmiş Ərəb Əmirliyi Xəbər Agentliyinin nümayəndələri də buradadır. Yəni onlar məlumat verəcək. Bundan başqa gün ərzində dünyadakı iqlim dəyişiklikləri və bu dəyişikliklərin mediada işıqlandırılması məsələlərinə toxunulacaq. Eyni zamanda bugünkü dünya mediasının fəaliyyəti, dünya mediasının istiqamətləri ilə bağlı müəyyən tövsiyə edici məlumatlar da bugün səsləndiriləcək. Qeyd edək ki, dünyanın təxminən 40-dan artıq ölkəsinin, yəni bu ölkələrin də 60-a yaxın telekanalının, 60-dan çox telekanalının birləşdiyi Enex Avropa İnformasiya Mübadiləsi Təşkilatının növbəti zirvə görüşü 7-9 oktyabr tarixlərində Curaçao adasında, Willemstad şəhərində keçirilir. Bura Niderland Krallığının bir parçasıdır deyək. Eyni zamanda Real TV də artıq bu ildən etibarən Enex'in üzvü olduğu üçün Real TV konferansda, bu zirvə görüşündə ilk dəfə olaraq öz təqdimatını etdi. Amma bu təqdimat həm də onunla yadda qaldı ki, bu təqdimat Azərbaycanın vətən müharibəsinə, yəni dəmir yumruq əməliyyatına həsr olunmuşdu və dünən də qonaqlara məhz Real TV tərəfindən Azərbaycanın vətən müharibəsi dövründə keçdiyi yol, torpaqların işğaldan azad edilməsi, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın qazandığı böyük qələbə barədə geniş ətraflı məlumat verildi və eyni zamanda təbii ki, Real TV jurnalistlərinin, Real TV-nin bu proseslərdəki rolu izah olundu. Enex'in baş assambleyasının iclası ilə bağlı növbəti xəbərləri Real TV-dən izləyin.